150 min kilometrdən çox sürülmüş Hyundai Santa Fe 2 dizelin korobkasıdır. Ümumi qulluq olunur. Sadəcə göstərmək istəyirəm ki, korobkanın yağı nə cür dəyişilməlidir. Bax görürsüz, bu şəkildə sökülməlidir. Detallar hamısı, mexaniki detallar sökülüb, yoxlanılmalıdır və botlar sıxılıb, tərtəmiz yuyulub dəyişilməlidir. Əsasən də içindəki filtr orijinalına dəyişilməlidir ki, 150 mində daha sürülsün, bu korobka bir də açılmasın. 150 min sonra yenidən filtr dəyişilməlidir və sep başmaq. Görürsünüz, orijinal 100 min qaranti ilə. Dəyişirik qardaş. 100 min ərzində səs elədi. Gətirsən təmənnasız dəyişib dəfəli. Motorun içinə bax. Tərtəmiz təmizləndi. İndi yığılandan sonra çöl hissəsində təmizləyəcək. Maşın nömrəsinə kimi göstərirəm ki, qardaş, kiminsə ürəyində xal qalmasın ki, görən orijinal detaldır. Hər dəfə zəng elib soruşurlar, qardaş, sizdə orijinaldır zapçaslar. Qardaşım, mən bu işi görürəmsə, zəmanət verirəmsə, deməli işimə arxayınam. Gördüyüm işə də, qoyduğum detala da. Korobkanın içinin yağına kimi bax, kanallarına kimi hava vurulub təmizlənir ki, köhnə yağ qalmasın. Bax, bot da boşdur. 150 mindən sonra mütləq bu botlar sıxılmalıdır. Yəni korobka seyravdan ona görə açılmalıdır. Bu motorun çöl hissəsi dərmanlanır. Bu motorun çölünü təmizləmək, yəni bütün görülən işlərdən çətindir də. Orada sep başmağı dəyişməkdir, nəm korobkanı söküb yığmaqdır bizim üçün yəni asandır da, çünki hər gün bu işi görürük. Amma bu təmizləmək işi ən çətin hissəsidir. Çünki bəzilərində təzə maşınlarda o qədər çirkli olmur bəzisində. Bəziləri gəlir təzə maşındır, 2018 maşındır, motor nə gündədir. Görsən bax, fərqə baxım denə. Əvvəlki vəziyyəti ilə son vəziyyətinə baxarsınız, təzə kimi olur. Yəni ona görə ki, orada yazmayın ki, bahş görürlər, nə bilim, biri yazır orada qazanc yeri tapırlar. Bizim işimiz budur, yəni bizim qazanc yerimiz də budur. Heç kimi aldatmırıq, hər şey şəffaf göz qabağındadır. Müştəri yanımızda, bu maşının sahibi maşını qoyub gedib, axşam götürəcək təhvil. Bütün videolarını çəkmişik ki, hətta videosunu TikTokda da paylaşıram ki, hansı detallar dəyişib, hansı detallar təmir olunub, hamısını göstərirəm. Maşın nömrəsinə kimi belə göstərdim. Yəni halal iş görmək lazımdır ki, müştəri yenə olsun.